Beynəlxalq Muğam Mərkəzi bu dəfə qapılarını ustad pedagog Sevda Məmmədovanın 70 illik yubileyi üçün açdı. Bakı Musiqi Akademiyasının dosenti, tərəqqi medallı müəllimi təbrikə gələnlər arasında yaxınları, ailə üzvləri ilə yanaşı, həmkarları, keçmiş və indiki tələbələri də var idi. Mənim çox şad günümdür. Mən çox xoşbəxtəm ki, bu qəşəng məkanda mənim tələbələrim, mən də tələbələrimlə bir yerdə biz konsert hazırlaşmışıq. Və ümidvaram ki, hər şey yaxşı olacaq. Sevda Məmmədovanı təbrikə gələn hər kəs bir söz deyirdi. 70 illik ömür Azərbaycan mədəniyyətinə, incəsənətinə xidmətlə keçib. Onun tələbələrinin qüsursuz, bənzərsiz ifaları Sevda Məmmədovanın yüksək pedagoji fəaliyyətindən xəbər verirdi. Bugün Muğam Mərkəzinin səhnəsində çox gözəl bir vokal axşamı dinlədik. Mən öz həmkarımı günləri Sevda xanım Məmmədovanı, kafedranın dosenti, uzun illərdir birlikdə çalışırıq. Ona can sağlığı arzu edirəm, pedagoji fəaliyyətində daha böyük uğurlar, nailiyyətlər arzu edirəm. Sevda xanımı səmimi qəlbdən təbrik edirəm. Mənim həmkarımdır. Uzun illərdir bərabər çalışırıq. Mən bugün çox şadam ki, onun tələbələri belə gözəl söylədilər və bizi sevindirdilər. Mən ona can sağlığı, uzun ömür arzuluyuram. Və Sevda xanım xoşbəxt insandır. Ona görə bir pedagog kimi o qədər sevgi ilə yanaşıb ki, öz tələbələrinə, keçmiş tələbələrinə və o sevgini də biz burada gördük səhnədə. Yaşadığımız. Konfutsinin gözəl bir sözü var. Deyir, xoşbəxtlik odur ki, sən sevirsən. Bu mənada Sevda xanım sevərək bütün bu işi gördüyünə görə biz də onun nəticəsini gördük bu konsertdə. Ömrünün 45 ilini pedagoji fəaliyyətlə məşğul olan, yüzlərlə tələbə yetişdirən görkəmli sənətkarın yubiley gecəsində səslənən hər bir ifa bu illərin əbəs yerə keçmədiyinin göstəricisi idi. Əldə olunan bütün uğurlarıma görə mən müəllimlərimə borcluyam, o cümlədən Sevda xanıma. Sevda xanım mənə Azərbaycan bəstəkarlarının, Qərbi Avropa bəstəkarlarının əsərlərini sevdirib. O əsərlər mənim həmişə repertuarımda olub. İndi də mən Sevda xanımla ünsiyyətdəyəm, artıq özüm də müəlliməyəm, müəllimimlə tez-tez məsləhətləşirəm, paylaşıram düşüncələrimi, fikirlərimi. Mən müəllimimə möhkəm can sağlığı, uzun ömür arzulayıram. Mən əminliklə deyə bilərəm ki, Sevda Məmmədovanın pedagoji fəaliyyəti danılmazdır. Çünki Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə bizi kimi, məni kimi həm gənc qadrlar, həm 45 illik fəaliyyətində çox böyük töhfələr vermişdi. Çox şərəfli bir yolda, pedagoji fəaliyyətdə Sevda xanıma mən can sağlığı, uzun ömür arzulayıram. Musiqili gecənin sonunda Sevda Məmmədova səhnədə öz tələbələri ilə birlikdə Həyat sənlə qəribəsən mahnısını ifa etdi. Vüsal Arifsoy, Elgün Heydərov, Xəyalə Quliyeva, Mədəniyyət Xəbərləri.